AD şüası tənböləndir. B bucağı 78, C bucağı 48 dərəcə olarsa BDA-nın dərəcə ölçüsünü tapın. Burada ilk öncə A bucağını tapaq ki, onun tənböləndə neçə dərəcəli bucaq əmələ gətirdiyini hesablaya bilək. 78 dərəcə, üstə gəl 48 dərəcə. Bunlar B və C bucaqlardır. Üzərinə də A bucağını əlavə etsək, bir üç bucağın daxili bucaqların cəmi 180 dərəcə olduğu üçün bu üç bucağın da cəmi 180 eləməlidir. 78 dərəcə ilə 48 dərəcəni toplasaq, 8, 8, 6, 126 dərəcə. Üstə gəl bucaq A bərabərdir 180. Və buradan bucaq A-nı hesablayaq. 180 dərəcə çıxılsın 126 dərəcə. Cavab eləyəcək 54 dərəcə. Və 54 dərəcəni də yarı bölsək, çünki tənbölən bucağı yarı bölür. 27 dərəcə alarıq. Deməli, buradakı bucağın biri 27-dir, bu da 27 dərəcə. Bizdən BDA bucağı tələb olunur. BDA bucağını hesablamaq üçün ya buradakı ADC 3 bucağının xarici bucağı olduğu üçün 27 üstə gəl 48-i toplayırıq. BDA bucağını verir. Bu da eləyir deməli 75 dərəcə. Və ya digər 3 bucağa baxırıq. Yəni ABD 3 bucağına. ABD 3 bucağında daxili bucaqlarını 27 ilə 78-i toplasaq 105 dərəcə, 180-dən 105 çıxsaq 75 dərəcə eləyər. Yəni hər iki üsulla hesablaya bilərsiniz, cavab 75 dərəcə.